Atası Meşhedi Zeynalabdin Ələkbəri gələcəkdə ruhani görmək istəyirdi. Çünki onun çobanlıq etməyini istəmirdi. Sabir poeziyasında bir nəfərin bütün millətə haray çəkməsidir. Xarici görünüşdən bəlkə də biz oxşayırıq müasir insanlara, ancaq içəridə bizim o Sabirin gördüyü müsəlman var. Xoşlamırıq bir para nadanları, şiqi misvanı müsəlmanları. Mirzə Ələkbərin tərəqqi və istiqlal amalları, yüksək xəlqin məramı yenə dünyada durur. Dosye, Şənbə günü, saat 18-də, Xəzərdə.